Gecə yatmazdan öncə bu səhvi etməyin. Çünki bu səhvi etsəz, bu səhv sizə yaddaş azalması ilə müşahidə olunan degenerativ xəstəliklərin yaranması riskini artıracaq. Əsasən də xanımlarda. Birincisi, yatmamışdan öncə yerinizin içində sosial şəbəkədə vaxt keçirməyin və yaxud da telefonda xəbərlərə falan baxmayın. Çünki telefonun yansıtdığı mavi şüa bizim beynimizin yatmaq üçün sintez etdiyi melatonini bloklayır və biz lazım olan yuxunu lazımı keyfiyyətdə, lazımı qədər ala bilmirik. Ona görə də növbəti gündə emosiyalarımız nəzarətdən çıxır, günün sonlarına doğru yorğun, halsız, əldən düşmüş oluruq. İkincisi, axşamlar neqativ xəbərlərə, pis xəbərlərə baxmayın. Çünki aldığımız pis xəbər bizim emosiyalarımıza nəzarətimizi bizdən alır və qanda kortizol səviyyəsini yüksəldərək beyin funksionallığını pozur. Bu da yaddaş azalması ilə müşahidə olunan xəstəliklərin yaranma riskini artırır. Ona görə də yatmamışdan əvvəl telefonu qoyursunuz kənara, rahat şəkildə yatmağınıza baxırsınız. Bu cür faydalı videoların davamı üçün məni mütləq takip edin, ekrandakı ürəyi qızardın və bu videonu yata bilməyən dostlarınızla paylaşın.